İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Metronun Gənclik ve Nəriman Nərimanov stansiyalarının ətrafında 9 ədəd velosiped oğurlayan şəxs saxlanılıb. Bu barədə OX24.com dini mətbuat xidmətindən məlumat verilib. Nərimanov rayon polis idarəsinin 16-cı polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində son bir ayda metronun Gənclik və Nəriman Nərimanov stansiyalarının ətrafında ayrı-ayrı vətəndaşlara məxsus ümumilikdə 9 ədəd velosiped oğurlayan əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş Babək Abdullazadə tutulub. Araşdırma zamanı müəyyən edilib ki, Babək Abdullazadə üzərində gəzdirdiyi kəsici alətlə velosipedlərin bağlanma vasitələrini kəsərək onları ələ keçirib və pul müqabilində müxtəlif şəxslərə satıb. O uğurluq nəticəsində əldə etdiyi maddi vəsaitləri isə şəxsi ehtiyaclarını ödəyib. Babək Abdullazadədən maddi sübut qismində uğurladığı velosipedlərin bir qismi aşkar olunaraq götürülüb. Qeyd edək ki, onun uğurluq etməsi inzibati ərazidə quraşdırılan video müşahidə kameraları vasitəsilə də qeydə alınıb. Faktla bağlı olan 3-cü polis bölməsində toplanılan materiallar araşdırmaların davam etdirilməsi üçün Nərimanov rayon polis idarəsindən göndərilib. Babək Abdullazadə barədə Nərimanov rayon məhkəməsinin qərarı ilə 3 ay müddətində həbs qətimkan tədbirləri seçilib. Onun qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, Nərimanov rayon polis idarəsinə, 16-cı polis şöbəsinə, 102 xidmətli zəng mərkəzinə və ya Nazirliyin sosial şəbəkələrindəki rəsmi səhifələrinə müraciət edə bilərlər.